Danışır Mahaçkala, axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Aslan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Söhrə Musayev, rejissor pultu arxasında Svetlana Səid Hüseynova. Respublika rəhbəri Ramazan Abdullətibov Dağıstan müsəlmanlarını müqəddəs Ramazan ayının başlanğıcı münasibəti ilə təbrik edib. Təbrikdə deyilir, Ramazan oruc və ibadət, inan və iman, düşüncə və mənəvi axtarış ayıdır. Ramazan məqamı müsəlman dünyası üçün ilahi lütfdür. Çünki Allahın öz bəndələrinə ən böyük neməti olan Qurani Kərim məhz bu ayda nazil olub. Əminəm ki, bu müqəddəs ayın xüsusi təəssübkeşliklə keçirilən bu günləri dini dirçəlişə və əsil dindarların təmizlənməsinə, çoxmillətli Respublikamızda əsrlərlə mövcud dini mədəni ənənələrin möhkəmlənməsinə yardımcı olacaq. Bu mübarək ayda sizin ibadətlərinizin və dualarınızın qəbul olunmasını diləyir, evlərinizə, ailələrinizə sülh, firavanlıq, bütün dağıstanlara möhkəm can sağlığı, əminamanlıq arzulayıram. Ramazan Abdullətipov və onun müşayiət edən hökumət nümayəndəliyi ötən istirahət günləri Qunib rayonunda olub. Qunib Uşaq Sanatoriyasında Abdullətipov müvafiq sağlamlıq müəssisəsinin fəaliyyəti, texniki avadanlıqla təminatı məsələləri ilə bilavasitə tanışlıq əldə etmiş, burada müalicə alan uşaqlarla onların valideynləri ilə söhbətləşmişdir. Sanatoriya əməkdaşları isə fürsətdən istifadə edərək yeyinti blokunun genişləndirilməsi ilə bağlı işlərə respublika rəhbərindən dəstək olmağı xahiş etmişlər. Ramazan Abdullətipov yerindəcə hökumət nümayəndəliyinə bu məqsədlə Respublikanın ehtiyat fondundan 1 milyon rubl vəsait ayırmaq barədə tapşırıq verdi. O həmçinin şəxsi vəsaiti hesabına sanatoriya həyətində açıq havada uşaqları yağışdan qoruyacaq oyun otağını inşa etməyi vəd etdi. Sonra isə nümayəndəlik Arlinaya Gnizdo turist bazasına baş çəkdi və burada aparılan rekonstruksiya işlərinə nəzər yetirdi. Elə buradaca müşavirə təşkil edildi. Tədbir gedişində Dağlar ilinin təşkili məsələləri diqqət mərkəzində durdu. Dağlar forumuna hazırlıq işlərinin səviyyəsi müzakirə olundu. Dağlıq ərazilərdə turizmin inkişafı, yuxarı Qunibdə istirahət bazasının təşkili məsələləri də diqqətdən yayınmadı. Respublikanın Təhsil və Elm Nazirliyindən verilən məlumata əsasən Dağıstanda 10 min nəfər riyaziyyatdan profil səviyyəli vahid dövlət imtihanı verib. Respublikada müvafiq imtihan əvvəlcədən onlayn rejimində video nəzarət sistemi quraşdırılmış 65 məntəqədə keçirilib. 2 hissədən ibarət 19 tapşırığın yerinə yetirilməsinə 3 saat 55 dəqiqə vaxt ayrılırdı. Bu imtihanda minimal 27 bal nəzərdə tutulur. İmtihanların gedişinə 95 federal ictimai nəzarətçi diqqət yetirib. Xatırladırıq ki, Dağıstanda cari 2016-cı ildə vahid dövlət imtihanını 20 mindən artıq şagird verəcək və imtihanlar ehtiyat günləri də daxil olmaqla iyun ayının 30-una dək davam edəcək. Cari il Dağıstanda yay istirahəti ilə 22 mindən artıq uşaq əhatə olunacaq. Səhiyyə Nazirliyinin mətbuat xidmətindən daxil olmuş məlumata əsasən sağlamlıq müəssisələrinin yay istirahət mövsümünə hazırlığını Rospotrebnadzorun Səhiyyə, Təhsil və Elm Fövqəladə Hallar Nazirliklərinin mütəxəssislərindən ibarət xüsusi komissiya yoxlayır. Cari il 46 şəhər kənarı düşərgə və 70 gün ərzli düşərgə uşaqları öz ağuşuna alacaq. 1270 uşaq isə respublika sərhədlərindən kənar da istirahət edəcək. Dağıstan Səhiyyə Nazirliyinin xətti ilə 35 həkim uşaqları düşərgələrə müşayiət edəcək. İstirahət müddətində uşaqlar dispanserizasiya ilə əhatə olunacaq. Bu məqsədlə mobil briqadalar təşkil edilir. Uşaq sağlamlaşdırma müəssisələrinin yerləşdiyi ərazilərdə iş aparan tibb ocaqlarının baş həkimləri müvafiq yardımın təmini üzrə məsuliyyət daşıyacaqlar. Tibb kabinetlərinin lisenziyalaşdırılması, gərəkli tibbi avadanlıqla, dərman preparatları ilə təmini, uşaqlara təcili yardım xidmətinin təşkili məsələləri də diqqətdən yayınmayıb. Respublika Səhiyyə Nazirliyinin tabeliyində olan 5 sanatoriyada uşaqlar əlavə sağlamlaşdırma tədbirləri ilə əhatə olunacaq. Əsas diqqət problemli ailələrdən olan uşaqlara, yetim uşaqlara və valideyn himayəsindən məhrum və əlil uşaqlara yönəldiləcək. Dağıstanın Adanaq Dağlıq poligonunda Xəzər donanmasının dəniz piyadaları xüsusi batalyonlarında kompleks məşğələlər baş alıb. Cənub Federal Dairənin mətbuat xidmətindən verilən məlumata əsasən məşğələlərə 50 hərbçi və 15 ədəd nona özü yeriyən artilleriya silahı cəlb edilib. İlk mərhələdə dəstələr nəzərdə tutulmuş rayona toplaşmış, silah ekipajları atəş nöqtələrini tutaraq fərdi normativləri yerinə yetirməyə başlamışlar. Sonrakı mərhələdə bölmələr yer və mövqelər dəyişdikdə atış imkanlarını tədqiq edəcək, kəşfiyyat və döyüş zamanı ekipaj üzvlərinin qarşılıqlı yer dəyişməsi ilə bağlı məşğələlərdə iştirak edəcəklər.
Dəmir Qapı Dərbənddə Dağıstan Elmi Mərkəzinin və Azərbaycan Milli Elmlər Akademiyasının birgə layihəsi Dərbənd xalçaçılığının təqdimat mərasimi keçirilib. Hər iki respublikanın tarixçiləri, arxeoloq və etnoqrafları Dərbəndin tarixini, etnomədəniyyətini, xalçaların bədii xarakteristikasını açıqlayan eyni adlı kitabın ilk nüsxəsi ətrafında müzakirələr aparmışlar. Narınqala istehkamının qala divarlarında isə qorsu, folklor və ənənəvi mədəniyyətlər 7-ci Beynəlxalq Festivalı davamını tapıb. Müvafiq festival çərçivəsində oxu, aşıq, milli mahnı konserti, digər maraqlı tədbirlər də bu ərazidə təşkil edilmişdi. Tədbirlərə Slovakiyalı, Şri Lanka və Meksikalı qonaqlar cəlb edilmişdi. Respublikamızın folklor kollektivləri də rəngarəng və maraqlı proqramlarla çıxış etmişlər. Siz xəbərlər buraxılışını dinlədiniz.